Xəbər verdiyimiz kimi bu gün Səbah rayon məhkəməsində məktəbdə intihar edən şagird Elena Hacıyevanın ölümü ilə bağlı təqsirləndirilən direktor Sevinc Abbasovanın məhkəməsi keçirilib. Qafqaz Info xəbər verir ki, məktəbdə Elena Hacıyevanın anası Sevil Hüseynova sərbəst ifadə verərək deyib ki, qızını 162 sayılı məktəbə qoyandan 2-3 ay sonra problemlər yaranmağa başlayıb. Uşaqlar ona lağ ediblər, onu istəmirdilər, pis sözlər deyiblər. Belə hallarla bağlı bir neçə dəfə direktorla görüşüb şikayət etmişdim. 7-ci sinifdə oxuyanda bir gün Yelena evə tez gəldi. Dedim, nə olub? Dedi ki, Diana ilə dalaşandan sonra direktor onu məktəbdən çıxarıb. Anamla bacım buna görə məktəbə getdilər. Direktor da onların üstünə qışqırmışdı. Sevinc Abbasova bizə demişdi ki, günahım var, peşmanam, amma günah təkcə məndə deyil.